Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Seismoloq paytaxtın seismik cəhətdən təhlükəli ərazilərini açıqlayıb. Xəzər dənizinin seismik ocaqları hər zaman təhlükə mənbəyidir. Bu, seismik və tektonik cəhətdən mürəkkəb zonadır. Bir neçə tektonik pozulmaların, qırılma və qırışıqlıqların birləşdiyi ərazi Xəzərin dərinliyində yerləşir. Paytaxtın hansı bölgələrində güclü zəlzələnin baş vermə ehtimalının olduğunu demək üçün ssenari qurulur. Bu məsələ üzrə Geologiya İnstitutunun Seismologiya və Seismik Təhlükə Şöbəsində bir sıra tədqiqatlar aparılıb. Müxtəlif yanaşmaların vəhdətini rəhbər tutmaqla həmin proses həyata keçirilib. Bunun əsasında demək olar ki, 28 may Sahilyanın Elmlər Akademiyası Yasamal Bayıl zonaları seismik aktiv ərazilər hesab olunur. Amma hansı zonadan asılı olmayaraq, Azərbaycanda bu il hiss olunan zəlzələlərin baş verməsi gözləniləndir.